qabaqda yanımda oturan da ikisi də bıçaq çıxardıb mənə çox saylı xəsarətlər yetirdi. Yaxınlıqdakı adamların köməyi ilə 2 nömrəli xəstəxana cərrahi əməliyyat olundu. Bir neçə gün stentaq işi getdi, sonra qaldı. İş aparılmadı. Kanalımıza müraciət edən Cahid Salmanov bildirir ki, o 2013-cü ildə taksi fəaliyyəti ilə məşğul olarkən iki nəfər şəxs onun avtomobilinə əyləşərək gediblər. Daha sonra isə həmin şəxslər ona çoxsaylı bıçaq xəsarətləri yetiriblər. O deyir ki, üzərindən illər keçməsinə baxmayaraq həmin şəxslər tapılmayıb və cinayət işi isə bağlı qalıb. Vətəndaş qeyd edir ki, o gündən bəri heç bir işlə məşğul ola bilmir. Ona həm maddi və eyni zamanda isə mənəvi ziyan dəyib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyindən və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Deməli 2013-cü ilin yanvar ayının 6-sında mən taksi fəaliyyəti göstərərkən mənim maşıma 2 nəfər şəxs yaxınlaşdı. Tanımadığım bir insanlar idi və mənə dedilər ki, Mərdəkana getmək istəyirik. Ancaq Monting qəsəbəsindən yaxınlarımız var. Onları götürüb sonra Mərdəkana gedəcəyik. Nəysə, bunlarla qiyməti danışdım, razılaşdıq. Elə yerindəcə pulu ödədilər, əvvəlcədən əyləşdilər maşını. Bunları apardım Montinə. Bunlar Montində Paşa Sığortanın yaxınlığında, lap yaxınında. Orada düşdülər, biri düşdü, arxada oturan şəxs ki, adamları götürsün, gəlsin, gedək. Getdi, tək qayıtdı, maşına əyləşdi və əyləşməyi ilə də bu da qabaqdakı da, qabaqda yanımda oturan da ikisi də bıçaq çıxardıb mənə çox saylı xəsarətlər yetirdilər. Yəni, nə etsəm də bir dayanın görək nədir, nə məsələdir, xeyir olmadı, nəysə. Yəni, hər tərəfindən xəsarət almışam bədəndən, əllərim, başımdan, üz gözümdən də belə hər yerdən. Sonra adamlar da yaxınlaşdı, bunlar düşdülər, getdilər. Yəni, yaxınlıqdakı adamların köməyi ilə orada polis işçisi də dedilər var yaxında, o da gəldi, özünü təqdim elədi. Nəsə, təcili yardım çağırdılar 5 nömrəli xəstəxana. Orada yaralarımın yarısı cərrahi əməliyyat olundu. Sonra mənə oradan Semaşka xəstəxanasına apardılar, orada əlavə cərrahi əməliyyatlar oldu. Və polislər də gəldi, müstəntiq gəldi, izahat götürüldü. Nə bilim necə, nəcər, kimdən şübhələnirsən, nətər. Mən dedim, tanımıram bunları, kimdir, bilmirəm. Maşına əyləşib, pulu da ödüyüblər. Yəni, niyə belə başa düşəmirəm, heç bir ədavətim yox. Nəysə, belə-belə bu bir neçə gün istintaq işi getdi, sonra qaldı iş. Aparılmadı. Mən bu barədə dəfələrlə Respublika Prokurorluğuna, Daxili İşlər Nazirliyinə, nə bilim, Baş Polis İdarəsinə, Ombudsmana, çox yerlərə, Nərmanov Prokurorluğunun özünə nə qədər məktublar ünvanlasam da, düzdür, Cənab Prezidentə də məktub yazdım, görünür ki, məktub gedib çatmayıbdı. Çünki məktub çatsa Cənab Prezident anında bir tədbir görülməsi üçün göstəriş verərdi. Və mən onun üçün də bu məktublar belə cavabsız qaldığı üçün də neçillərdi gözləyə-gözləyə. Dəfələrlə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edib, hər cür demişəm ki, bu iş araşdırılsın, bu iş belə qalmasın, bəlkə mənim hansısa yadıma bir söz düşübdü, ya bəlkə kimsə şübhəli aparıb özüm, məndə nəsə şübhə oyanıbdı. Bu iş yenidən istintaq başlasın, bu iş araşdırılsın. Ancaq ki, bütün müraciətlərim hamısı qalıb cavabsız. Və həmin vaxtda mən çox geriləmişəm, mən çox ziyan çəkmişəm. Yəni, mənim səhhətimlə bağlı çox geriləmişəm. Çünki əllərim qalıb şikast, barmaqlarım işləmir. Əsəb xəstəsi olmuşam, çox əsəb olmuşam o vaxtdan. Hər bir balaca bir şeyə reaksiya verirəm, nəysə, belə çox işlər mənim, həm maddi, həm mənəvi çox ziyan dəyib bu işdən bağlı. Və mən çox xahiş edirəm ki, Cənab Prezidentimizdən, yəni mənim səsimi eşitsin.